Azərbaycanın qısa müddətdə bu cür silah-sursat və yeni müasir döyüş qabiliyyətli hərbi texnikalar istehsal etməsi böyük uğurdur. Elə əcnəbi silah istehsalçıları da bunu təsdiqləyir. Azərbaycan çox sürətlə inkişaf edir. İş növbədə iqtisadiyyatını gücləndirdi və davamlı büdcəni stabil qoruyub saxlamağı bacardı və nəticədə hərbisini gücləndirdi. Mən sadəcə heyrət içərisindəyim ki, bu qədər uğur, nailiyyət necə bu az müddət ərzində əldə edildi. Ölkəmizdə hazırlanan gürcə zirehli texnikasının döyüş qabiliyyətindən rusiyalı silah istehsalçıları da heyranlıqla danışırlar. Açığı düşünürdük ki, bizim istehsal etdiyimiz avtomobillər daha güclüdür. Amma sizin ölkənizdə istehsal olunan gürcə döyüş avtomobili fikirlərimizin sadəcə xəyal olduğunu göstərdi. Gürcə heç də bizim avtomobillərdən geri qalmır. Və hətta onun daha mükəmməl özəllikləri var. Biz də özümüzə lazım olanları öyrəndik. Hazırda Azərbaycan istehsalı olan silahlar dünyanın ən böyük silah sərgilərində nümayişə çıxarılır. Artıq NATO-ya üzv dövlətlər bizim istehsalımız olan silahların alınması üçün müraciət ediblər. Azərbaycanın müdafiə sənayesi yeni hali ilə henüz yeni, yeni gelişiyor. Ancak biz gezdiğimiz fabrikalarda görüyoruz ki son derece yeni teknolojiler kullanılıyor. En kısa zamanda da şu anda sadece silahlar konusunda veya cephane mühimmat konusunda sağlanan gelişmelerin birçok başka konuda da sağlanacağına inanıyorum. Artık Azerbaycan'ın güclü ve nizami ordusunun olması, silah istehsalı sayesindeki yükselişi devletimizin beynəlxalq aləmdə önemli yer tutmasından haber verir. Vüsal Qaraca, Rahim Mustafayev, Lider TV.